Salyanda ümumili lider Heydər Əliyevin anadan olmasının 91-ci il dönümü münasibətilə Ulu Öndərin adını daşıyan parkda tədbir keçirilib. Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov müstəqil Azərbaycan dövlətinin yaradılmasında və inkişafında Heydər Əliyevin müstəsna rolundan danışıb. Azərbaycanda bəşəri dəyərlərə əsaslanan hüquqi demokratik dövlət quruculuğunun Heydər Əliyev dühası ilə başladığını qeyd edən Yeni Azərbaycan Partiyası siyasi şurasının üzvü Kərim Kərimov, millət vəkili Aydın Mirzəzadə və başqaları Ulu Öndərin siyasi kursunun prezident İlham Əliyevin lideri ilə uğurla davam etdiyini vurğulayıblar. Tədbir konsert proqramı ilə davam edib, atəşfəşanlıqla başa çatıb.